Bizim hər bir işimizdə daha... Sərsəng su anbarı qəzalı vəziyyətdədir. Bu anbarlarda baş verə biləcək qəza aşağı ərazilərdə yaşayan 500 min insanın həyatını təhlükə qarşısında qoyur. Məhz bu səbəbdən Azərbaycanda Vətəndaş Cəmiyyətinə Yardım Assosiasiyası Sərsəng Humanitar Faciənin Qarşısının Alınması adlı layihə hazırlayıb. Bizim layihəmizin məqsədi isə Azərbaycanda su anbarları mövcuddur və onlar əsasən Sovet vaxtında tikilmişdilər. Hazırda Azərbaycanda 4, yəni işğal altında olan 4 su anbarı var. Onlardan biri Sərsəng su anbarıdır, sonra Xanlıçay su anbarıdır və Ağdamkənd su anbarlarını qeyd etmək olar. Bunlar hazırda işğal altındadır və onların biz qurğuların tikilmə vaxtını nəzər salsaq, görərək ki, bunlar 60-cı, 70-ci illərdə tikilmişdir. Layihədə beynəlxalq təşkilatları məlumatlandırmaq və onların vasitəsilə su anbarının texniki vəziyyətini nəzarətdə saxlamaq məsələsi də yer alıb. Məqsədimiz ondan ibarətdir ki, əgər su anbarlarında qəza veriləcəyi təqdirdə bölgə əhalisinin təhlükəsizliyinin təmin edilməsi ilə bağlı fəaliyyət proqramına əvvəlcədən hazır olmaq. Yəni, bu da çox bir vacib məsələdir ki, sabah Allah eləməsinə bir şey olsa, biz hazırlıqlı ola belə bir şeyə. Millət vəkili Elxan Süleymanov da işğal altında olan torpaqlarda su anbarlarının bərbat vəziyyətdə olduğundan təəssüflənir. Millət vəkili BMT-nin, ATƏT-in və digər təşkilatların qəbul etdiyi qətnamələrin bir işə yaramadığından Azərbaycanın həmin ərazilərə nəzarət edə bilmədiyini deyir. Torpaqlarımız işğal olub. Yazırlar pisləyirik. Ermənilərin gəlib oranı tutmasın Kəlbəcəri, Zəngilanı, Qubadlını, Ağdamı və s. pisləyirik. Ancaq əlbəttə ki, biz blokerləri də həbs etməməliyik, insan haqlarını qorumalıyıq. Bizim sözlərimizə, çağırışlarımızə məhəl verən yoxdur. Bizim faciəmizə nəinki yanan yoxdur, artıq elə vəziyyət yaranıb ki, onu eşitmək istəyən yox. Qeyd edək ki, layihə çərçivəsində beynəlxalq təşkilatların ekspertlərinin iştirakı ilə Bakı və Brüsseldə beynəlxalq konfransların keçirilməsi planlaşdırılır. Zümrüd İbrahimova, Emin Şahverdizadə, Yurt Xəbər. Demək, 7 rayon və dağlıq